Salam, hər vaxtınız xeyir olsun dəyərli TikTok izləyicilərimiz. Bu günə çəkib təqdim edəcəyimiz həyətimiz Xırdalan şəhərində, mərkəzdə yerləşən Humanitar Kollec və 3 nömrəli məktəbə 119 nömrəli marşrut, 199 nömrəli marşrut dayanacağına piyada bir məsafədə olan bir ərazidən sizlərə həyət evimizi çəkib təqdim edirik. Qoşa daşdır, 4 bir tərəfi 5-6 daş kürsüdən ibarətdir. Həyətində gördüyünüz kimi su kranı, trapı var. Qazı su işi daimidir, işli sistemi kombidir. Pəncərələr dəmir barmaqla bağlıdır. Sənəd kupça çıxarışdır. Tikilinin dəyərli izləyicilər notarial qayda alıq-satqı aparılacaq. Qeyddə düşə biləcəksiniz. Ümumi sahəsi bir sotdan artıq torpaq sahəsidir. Tikili sahəsi rahat 80 kvadratdan artıq olar ki, əksik olmaz. Dəyərli izləyicilərimiz 90 kvadrat olar. Bura oldu bir mətbəx gördüyünüz kimi. Döşəməsi mərmərə qıraq olan yerlər istifoldur. Bura oldu digər bir otağı. Tavanında açısından figurlar yığılmışdı. Bura oldu sanuzeli. Belə bir sanuzeli. Traplı kimi hamısı var. Bura oldu qonaq otağısı. Normal ölçüdə otaqlardır. Alıq-satqı tam olaraq notarial qayda aparılacaq. Biri supermarketlər hamısı əhatəsindədir. Qonşu evlərin divarından aralıdır dəyərli izləyicilərimiz. Gördüyünüz kimi qoşa daşdır 4 bir tərəfi. Məndən bu günlük bu qədər. Kanala abunə olmağı unutmayın. Sizin də saçları nasıl bir daşıma zamanlaşınız varsa bizimlə saxlayıb satışında vasitəsi ola bilərsiniz. Sağ olun dəyərli izləyicilər.